Bu videoya diqqətlə baxın. Kərbalada çəkilən görüntülər geniş müzakirələrə səbəb olub. Yayılan videoda Kərbəla ziyarətində yol boyu müvəqqəti nikahla bağlı elanların yer aldığı lövhələr görünür. Bu elanlar Kərbəla ziyarətinə gələn qadınlara ünvanlanıb və səfər müddətini əhatə edən müvəqqəti nikah təkliflərini əks etdirir. Hər il ölkəmizdə minlərlə insanın Ərbəyin yürüşünə qatıldığını görən bəzi səhifələr, bəzi şəxslər ürəkləri partladığından bilmirlər neynəsinlər, başlayırlar dezinformasiya və yalan xarakterli məlumatlar paylaşmağa. Ötən illər dedilər ki, ölkəmizin pulunu aparıb ərəblərə yedizdirirsiniz, sonra bildilər ki, yox, ərəblərin çörəyini, pulunu yeyən bizik, ərəblərin xidmətindən pulsuz şəkildə istifadə edən bizik. Ondan sonra başladılar başqa kampaniyalara, ondan sonra başladılar başqa dezinformasiya xarakterli məlumatlar yaymağa. İndi də başladılar bu videonu çəkib yalandan iddia eləməyə ki, bəs Ərbəyində siğə təklif olunub. Halbuki bu videoda olan cümlələrin birində belə siğə sözü yoxdur. Bir dənə cümlədə belə siğəliyə təbliğ yoxdur. Yaxşı, bəs bu videoda olan yazıların həqiqəti nədir? Gəlin deyim sizə. Ərbəyin yürüşündə bir neçə yerdə evlənməklə bağlı müşavirələr təşkil olunur. Yəni kiminsə evliliklə bağlı sualı varsa, həmin müşavirlərə yaxınlaşır və öz iradlarını, suallarını onlara verir. Ərbəyin yürüşündə təşkil olunan bu proqram bütün dünyada var, bizim ölkəmizdə də var. Evliliyin təbliği, ailə dəyərlərinin təbliği bütün ölkələrdə normal qəbul edilən bir proqramdır. Bu qanı və əqidəsi xarab insanlar da həmin proqramı götürüb sanki siğəli təbliğ olunurmuş kimi yalan məlumat paylaşırlar. Bunu bir dəfəlik bilin ki, İmam Hüseyin nurunu illərlə, əsrlərlə sizdən də güclü insanlar, sizdən də bacarıqlı insanlar bu nuru söndürmək istədilər. Amma bacarmadılar. Bəziləri gəldilər, hətta ağanın hərəmini yerlə yeksan elədilər və üzərindən su keçirdilər. Yenə də xeyri olmadı. İmam Hüseyin Allahın yandırdığı nurdur və bu nur əbədiyyətə qədər yanacaq. Siz nə qədər ki belə yalan və dezinformasiya məlumatlar paylaşasınız, bir o qədər çox insan, bir o qədər çox şiə həmin yürüşlərə qatılacaq.